Salam, akşamınız xeyir olsun. Salam, salam, salam. Necəsən, nə var, nə yox? Şükür Allaha, iş güc. Şükür, salamatçılıq. Neyini evdə? Necə gedir işlər? Biləm, mənə izah elə. İşlər, necə deyim, futbolsuz necə getməlidir? Ona görə demirəm, məşq yox. Ümumiyyətlə, ay yarımdan çoxdur da. Ay yox, iki ay olacaq bu insana. Nəylə qidalanırsan. Yəni ki, sırf yemək baxımından yox, enerji alma baxımından. Belə deyim də sizə, yəni ilk karantin ilk günləri doğrudan da çox çətin idi. Çünki heç cür öyrəşə bilmirdi evdə qalmağa. Yəni ancaq, belə deyim, evdə məşq, kino, onlayn oyunlarla başımızı qatırdıq. Yəni indi heç olmasa biraz yenə yaxşıdır ki, yumşaldıblar, sonra çıxa bilirik. Gəzib eləyə bilirik, 6-ya qədər də olsa gəzirik. Yox, gəzmək problem yoxdur. Neçə kimi istəyirsən gəzmək olar. Sadəcə olaraq, bax, mən o dəfə Mahir Əmrəli ilə söhbət elədim. Mahir Əmrəlinin evi həyət evidir. Səndə necədir? Bizdə bina evidir, amma mən həmin müddətdə Vüqar Bəybalı evcildə qalırdım. Onlarda həyət evidir, Sumqayıtda. Biz yəni çıxırdıq, velosiped sürürdük, məşq edirdik evdə. Yəni həyətdə də toplan ikimiz. Vüqar Bəybalı videolarını da görə bilərsiniz. Yəni videolarda çəkirdik. Belə maraqlı keçirdi günlərimiz. Yəni səhər dururduq, məşq edirdik. Sonra axşamüstü çıxırdıq, velosiped sürürdük. Dostlarımız da var idi. Onların bağına da gedib futbol oynamışıq. Yəni belə orada olanda daha maraqlı keçirdi, düzdür. Sonra yəni söhbət ondan gedir ki, əvvəllər həmin o 2 saat ərzində və 3 saat ərzində də, yəni o karantin müddətini pozmamaq şərti ilə. Hə, pozmamaq şərti ilə necə? Yəni 2 saat ərzində evdə otururdu. Evdə deyəndə ki, həyətdə məşq edirdik, amma icazə alıb çölə çıxırdıq. Həmən müddətdə yəni futbol oynayırdıq ya da velosiped sürürdük, belə vaxtımız keçirdi. Sonra qayıdıb gəlirdi yenə evə. Amma sonra elə oldu ki, qardaşımın oğlu dünyaya gəldi. Ona görə məcburi qayıtmalı oldum. Allah saxlasın. Sağ olun, çox sağ olun. Yəni olmayanlara qısa. İmkan verir yatmağa. Valla, belə deyim də, yəni neçə vaxt ucə anasız qalmışam biraz. Mamam oradadır. Onlar da qalır. Yəni arada bir gəlir, gedir. Yəni yatmağa imkan vermir də, belə deyim. Aydındır. Fəhmin, neçənci il sən? 96-cı il. 96-cı il. Adını kim qoyub və mənası nədir? Adımı kim qoyub, belə deyim, bibim atamgilə, anamgilə məsləhət görüb bu adı. Onlar da yəni təsdiqləyiblər. Adımın mənası, belə deyim, ərəb adı da əslində, amma bilikli, bacarıqlı, yəni fəhimli də, fəhimli, fəhim sözünün mənası o deməkdir, yəni hər şeyi bacaran demək. Necə fikirləşirsən, bacarırsan bunu, yoxsa yox? Nahaqdan vermədim o suala, baxmışdım adın mənasına. Düz demişəm adını. Yəni bacarırsan deyəndə ki, əlimizdən gələn qədər, yəni indiki bugünkü gün işimizi, yəni futboldur bizim sənətimiz. Yəni bunu əlimizdən gəldiyinə ən yaxşı tərəfdən göstərməyə çalışırıq. Yəni daha da yaxşı olmağa, necə deyim sizə, yəni əziyyətimizin bəhrəsini görmək üçün daha da yaxşı olmağa əzm göstəririk, belə deyim. Okey. Futbola necə gəldin? Futbola, deməli 6 yaşım var idi. Məhəllədə futbol oynayırdım. Mənim də bir məhəllədə ən yaxın dostum var. Ən yaxın dostlarımdan biri Fuad. O gedib gəlirdi məşqə, idmaya, futbola. Bir nəfər, üzrəsən, bir nəfər yazıb yaxşı şaorma yeməyi bacarır. O Həsəndir. O da bir yerdə böyümüşük. Deyildə, elə bir Həsən sorundur. Həmən o Həsən Səbayda bizdə yəni işləyirdi bir yerdə. Uşaqlıqdan tanıyıram onu. Çox şaurma yemişik bir yerdə, düz deyir. Buyur, hə, davam elə. Futbola həmini də gəldim. Yəni, o mənim beynimə saldı. Düzdür, uşaqlıqdan həvəsim var idi futbola. Məhlədə hər gün futbol oynayırdım. Gəldi mənə, dedi, mənə də ağlıma batdı. Evdəkilərlə getdim, bölüşdüm. Yəni, düzdür, birinci elə yaxşı baxmırdılar, deyirdilər ki, qoy getsin məktəbini oxusun, neynəsin.
futbol nədir? Mən də ağladım, özümü öldürdüm ki, yox da mən futbola getməliyəm. Başımı ağlatmaq üçün yazdılar mənə futbola. Gənclikdə İdman Universitetinin yanındakı Skifin stadionuna, ora məşqə getməyə başladım. 7 yaşım var. Kim idi məşqçi? Elnur müəllim, Elnur. İndi Azamda da işləyib, nə qədər. Yəni ilk müəllimim oğlum. Aha. Getdim, gəldim. Yəni mən də uşaq idim. Anam aparırdı ya da atam aparırdı belə. Biraz oynamağa başladım. Məşqçi qarşı... Eviniz uzaq idi orada? Hə, biz xalqlar dostluğunda qalırdıq. Hər gün metro ilə Gənciyə gəlib gəldi. Biraz oynadım. Yəni məşqçi də gördü ki, yəni biraz talant var. Yəni bacarıram biraz. Ailəmə dedi ki, yəni bu uşaq futboldan uzaqlaşdırmayın. Yəni yaxşı gələcək vəd edə bilər də. Belə yavaş-yavaş getməyə başladım futbola. Sonra Sabahın Uzlar çempionatı başladı. Birinci ili orada çox oyun keçirdə bilməsəm də, ikinci il üçün Sabahın Uzlarında yəni yaxşı oyun göstərdim. Həmən o ildən sonra Neftçi İslam Kərimov məni dəvət elədi Neftçiyə. Mən də təbii ki, kim istəməzdi ki, o yaşda Neftçidə yəni oynamağı. Yəni ailəmlə də məsləhətləşdik, klubla da, yəni getdiyim yerlə də məsləhətləşdik. Ən yaxşısı yəni Neftçiyə getmək oldu. Neftçi ilə də deyim sizə, yəni 11 yaşımda Neftçidən Neftçiyə getdim. Ukraynaya birinci payaskamız Ukraynaya oldu. Uşaq futbolun çempionatı idi. Elə getdi, orada da ikinci yer tutduq. Yəni orada da yəni oynadım, bütün oyunları əsas heyətdə. Belə-belə yəni artıq uca ailəm də görürdü ki, yəni bu işi davam elətdirmək lazımdır. Yəni getdikcə daha çox olmaq. İndi bir dənə sual verim, səmimi danışaq da. Bəlkə bu belə bir ifadə var da futbolda, o futbolumuzun piraşki dövrü. Necə fikirləşirsən? Yəni mən belə başa düşdüm ki, Azərbaycan futboluna belə güclü vəsait yatırımı 2004-2005-ci ildən başladı. Hansında ki, sənin artıq 7-8 yaşın vardı. Yəni artıq evdəkilər bəlkə gördülər ki, sən futbolçu olaraq yaxşı pul qazana bilərsən. Bəlkə ona görə razı oldular buna. Amma səmimi danışaq. Yəni valla əsas yəni bizimkiləri yəni pul maraqlandırmırdı. Çünki yəni mən görürdülər ki, bu işi sevirəm. Yəni bu işin üstünə yəni elə uşaq vaxtı elə olurdu ki, yəni məşqə getmirdim, oturub evdə ağlayırdım ki, mən niyə məşqə getməmişəm. Yəni qızdırmalı belə də məşqə gedirdim. Yəni əsas sırf pula görə yox, sırf mənim karyerama görə, yəni bu işi sevdiyimə görə. Yəni ailəm də mənə dəstək oldu. Kimsə nəsə yazıb bircə saniyə. Qızlar olmuşam, bir kamil mənə məşq edib, sonra yarı keçirdilər. Sağ ayım bilgisayarı var ya, ona görə qatda bilmədim, yoxsa ki, müddət mən də fənlərə gedərdim. Qismət, Allah qismət hər kim. Hindiki bəs Səbailə gəlməyi niyə baş tutuyor? Neftçidə qala bilmədi, rəqabət böyüdü, yoxsa necə? Müqabilə bitdi, yoxsa daha yaxşı maddi şərtlər oldu ortada, nə baş verdi? Elə deməzdim, rəqabət söhbəti deməzdim. Sadəcə belə deyim də sizə, Səbail mənim bugünkü gün yəni oynamağımda daha çox, yəni əsas heyətdə çıxmağımda, özümü göstərməyimdə daha yaxşı bir variant idi. Həm də bilirsiniz, mən Neftçidə Tərlan Əhmədov gələnə qədər yəni əsas heyətdə oynayırdım. Rusiya gəldi, yəni mən onun fikirlərinə tamamilə yəni hörmət edirəm. Mən onun bəlkə də oyun planına uyğun gəlmirdim deyə mənə daha az şans verməyə başlayırdı. Yəni, demək olar ki, heç vermədi. Yəni, o gələnə qədər əsas heyətdə oynayırdım bütün oyunları. Yəni, o gəldi 13 tur, 16 tur səhv eləmirəmsə. 16 tur, yəni mən hesablasaq 10 dəqiqə oynamadım. 2 dövrə də, deməli, çempionatın yarısı. Mən də getdim, yaxınlaşdım özünə. Dedim ki, yəni mən cavanam, mənim gələcəyim var. Yəni, əgər planlarımız mənlə deyilsə, yəni, heç olmasa icarəyə də olsa mən gedim oynayım. Çünki oynamadıqca batıb gedəcəm. Belə də klubla danışdıq. Yəni, sağ olsunlar, köməkliyə elədilər. Mən də Səbailə gəldim icarəyə.
Artıq 3 ildir ki, yəni icarədəyəm. Yəni çox xoşbəxtəm yəni Sabahda oynadığıma. Təbii ki, Neftçi mənim doğma klubumdur. Yəni mənə çox şey verib Neftçi. Yəni Sabahın da mənim yəni karyeramda çox böyük rolları var. Yəni komandanın şərəfini qoruduğum üçün doğrudan da çox xoşbəxtəm. Yəni maddi cəhətdən elə də böyük bir fərq yoxdur, amma daha çox oynamağı üstün tutduğum üçün Sabah ilə gəldim. Amma razılaşaq ki ikisi de ikinci yerde gelir. Biri yukarıdan ikinci yerdedir, biri aşağıdan ikinci yerdedir. Necə fikirləşirsən bu pauza kömək eləcək? Çünki bir xal fərqiniz var da outsiderlə aranızda. Bir dənə problem yenə də lap enəcəksiz lap dibə. Aslında Sizə bu futbolda fasilə kömək eləyəcək sizə, yoxsa yox, klub olaraq? valla onu mən necə deyim sizə, yani çünki bilinmir yani o birisi komandalarda necə hazırlaşır. Yani bizdə yani bildiyimiz qədərində onlayn məşqlərdə eləyirdik. Sırf bu axırıncı xəbərə qədər hər gün bir gündən bir onlayn məşqlər eləyirdik. Yani hazırlaşırdıq. Çempionat da başlayanda aslında çox yaxşı başlamışdıq bu ildə. Yani 3 oyun ardıcıl qələbə. Sonradan elə bir nəsə qara zolağa düşdüyümü deyim, nə deyim, məğlubiyyətlər gəlməyə başladı. Yəni yerimizi getdikcə itirməyə başladıq. Son turlarda da toparlamağa başlamışdıq. Təzədən yəni bu karantin, koronavirus söhbəti biraz problem oldu. İndi toparlanmaq mənə elə gəlir ki, tək bizə yox, hər komandaya çox çətin olacaq. Yəni bu qədər müddət futbolsuz qalmaq çox çətin bir şeydir yəni. Bilirsən, bir şey soruşum. Bu 20 tur oynanılıb da səhifələrimizə, yoxsa necə? Düzdür, düzdür, 20. 20 tur. Ve o gün mən baxdım, yazıb Quliyev 08, Fəhmin Barcelona hekəri danış. Vaxtı danışacaq, Barcelona haqqında danışmamaq, elə bil, nə bilim, tuvaya gedirsən, gəlin yoxdur, eləsə bir şey olacaq. Ha, o da Deməli, düzdür. çempionatda 20 tur keçirilib. 20 turda 3 futbolçunun aktivində 7 gol var. Mən yəni hər 3 oyuna bir gol vurulur. Vurur, bombardir. Nə deməkdir bu? Azərbaycanda gol vura biləcək futbolçu yoxdur. Bu dəqiqə elə vəziyyətdir ki, 7-ci yerdə gedən futbolçu, yəni siyahıda bir oyunda dubl eləsə, mənə xətrik edərəm, mən də dubl eləsə artıq birinci yerə şərik olacaq. Bu nədən irəliyə? Bax, mən baxdım, elə neçəncinin çempionatı idi? 90 95-ci ilə 94-cü çempionatında səhv eləmişəm, həmin ilə Qurban Qurbanov 34 topla çempionatın bombardiri olub. 34 hara? 7 hara. Bəli, demək olar ki, onda çempionatda klubların sayı çox idi. Olmasa 34 olsun 25. Amma 7 də yox. Bu səbəb nədir? Valla ben Özü bu qədər bir dənə bir dənə şey görürüm dəqiqləşdirim. yani burada Bir anlamadım. dənə Mahir de bir dənə o həmin siyahıda 2 nəfər ya da 3 nəfər Azərbaycanlı var 10 nəfərin arasında. O da ki heç ofsayt nə deməkdir? Alisa xanım, o mən sizə sonra izah edərəm. Biraz yazmışsınız ki komersiz, bilmirəm mənim yoxsa onun, onu da dəqiqləşdirərsiniz. Ha. Belə deyim, mən bunun tək səbəbini görürəm ki, yəni valla belə deyim də, yəni qol az vurulmağın səbəbi. Çünki bizdə bir komanda ilə 4 dəfə oynayırıq. Kubok oyunu da olsa 6 dəfə. Bir-birimizlə o qədər oynayırıq. Super Kubok da olsa belə 7 dəfə. Bəli. Ha, bir-birimizlə o qədər oynayırıq ki, bütün hamı bir-birinin yəni ən zəif nöqtəsində bilir, ən yaxşı nöqtəsində bilir. Ona görə bizim çempionatda bugünkü gün yəni qol vurmaq çox çətin bir şeydir. Bir-birimizlə o qədər Yox, oynayırıq amma ki, hər yox, cür oyunu mən bununla razı deyiləm. Əgər zəif nöqtəsini bilirsənsə, çox gözəl də qol vura biləcəksən. Bu bir. İkincisi ki, Qarabağ razılaşar ki, digər klublardan Evet. bir baş üstündür. O istəsək də istəməsək də, rəqib də olsanız, dost da olsanız o komanda ilə bunu nə bir qəbul eləməli, nəyə görə? Komanda 5-6 il davada ölkə çempionu olub. Demək olar ki, hamısında sonra birinci tur qalmış çempionluğunu bayram edib, həlledici tura heç bir ehtiyac qalmayıb. Yəni, bu komandanın aparıcı hücumçusunun da aktivində 7 top var. 3 oyuna 1 top. Bu məncə düz deyil.
bu cür yanaşmaq. Səbəb nədir? Vallahi, Hətta yenə də öz beynimdən keçən səbəbi, yəni mən bunu görürəm, amma bəlkə də başqa səbəblər var. Hətta mən başqa şey də deyirəm ki, o vaxt klubun sayından əlavə o vaxtki çempionatın səviyyəsi də daha çox idi. Daha yaxşı idi, yüksəkdir. Bu yenə də bu mənim fikrimdir. Klublar çox idi, rəqabət vardı. İndi açıq danışaq da, səbayılı qoyuram qorağa. Qarabağ, qardaş, gedib Yevlaxla oyunda udmaq olardı. Və yaxud gedib Quzanlıda Qarabağda xal götürmək mümkündür. Mən elə Gəncəyə, Tovuza, Lənkərana səfərləri demirəm. Düzdür, düzdür. Çox çətin. Yəni o vaxtı səfər oyunları daha çox idi. İndi belə baxsanız, yəni səfər oyunu Qəbələdir. Bir də Qəbələdir. Elə yenə Qəbələdir. Hətta bir də Sumqayıt, Sumqayıt necə? Sumqayıt da ki, budur buradır da, yəni elə də çox səfər sayılmır. Yer gəlmiş Qəbələyə gedəndə bir gün əvvəldən gəlsdə yəqin ki. Düzdür, hə, bir gün əvvəl. Okey. O cür nədə onun adı? Qardaşım sizə səbəb yazıb. Aha. Bizə saniyə. Hansıdır, Hakuna Mustafa odur? Yox, Siruz Murad Bəyli. Hayır, görmək bizə sən. Yuxarıdan. Kafalı oyunlar göstərir bizim klublar. Fəhmini görürdüm bir dəqiqə. Hərdən Şəfay Qurbanəli sonra Adil vardı. Bizim futboldan uzaqlaşdım, əlaqə kəsildi. Bu yəqin sən tanışlarındandır. Bilirsən, həm nəyi də soruşmaq istəyirəm. Bax, eyni məhsuldarlıq yoxdur da. Mahir var, yığmaya düşür əsas. Sənə nə mani olur? Heç olmasa oyuna rəqabət aparıb yığmaya düşmək. Bəlkə sən çempion, ardıcıl çempion olan komandanın heyətində oynamışsan ona görə? Valla, yəni Mahir bugünkü gün yəni Azərbaycanda ən yaxşı gənc oyuncu. Gənc də deməyim, artıq yəni biz gənc sayırıq. Yaxşısınız. Yəni, yaxşısınız. Bir yaş məndən balacadır Mahir. Mahir 97-ci ildir. Yəni sayılıb seçilən oyunculardandır. Yəni yaxşı son zamanlarda da yəni çox yaxşı oyun göstərir. Yəni haqqıdır Mahirin millidə oynamaq. Məndə də yəni belə deyim. Sizə belə deyim. Yəni hər dəfə milli komandaya səfər olanda, yəni toplanış olanda məni də şey deyirlər. Yəni o geniş siyahıda viza açırlar ya harasa gedəndə hamısına çağırırlar. Amma hələ ki, yəni ona mət olmayıb düşmək. Bəzi yerlərdən nə vaxtsa eşitmişəm ki, məsəl üçün bu dəfə çağıracaqlar ya, amma hələ elə bir şey görməmişəm. Yəni, ən böyük arzularımdan biri də odur ki, milli komandada, yəni millinin şərəfini qorumaq ən böyük arzularımdan biridir. Yəni, bunun üçün də çalışıram, əlimdən gələni edeyim. Mən belə başa düşdüm ki, 23 siyahısına da düşməmsən də, protokolda adım getməyib heç vaxt. Yox, yox. Bəs hansı məqsəd qoymuşsan? Motivasiya bəlkə yoxdur səndə. Ümumiyyətlə, olubmu ki, belə bir neçə dəfə olub sən demişsən, siyahıya salınıb, hətta təlim məşq toplanışında olmuşsan, amma heyətə düşə bilməyəndən sonra artıq inamsızlığı yaransın özündə. Yox, inamsızlıq yaranmayıb. Yəni, o geniş siyahıda olmağım dəfələrlə olub. Yəni, bunu heç vaxt mən özümə yəni, motivasiyadan salmaram. Yəni, İnşallah ki, yəni məqsədim odur ki, yəni çalışıb əlimdən gələni eləyib, yəni milli komandanın şərəfini qorumaq üçün, yəni öz oyunumu da daha da yaxşılaşdırıb milli şərəfini qorumağa, yəni milli komandaya toplanışlara qatılmağa, yəni ən böyük arzularımdan biri budur. Okey, bəs qarşıdakı bir il ərzində özünə hansı məqsədlər qoymuşsa qarşına? Qarşıdakı bir ildə belə deyim, yəni menecerlərlə danışıqlar gedir, yəni Oho. Transfer olmaq barəsində. Hara? Hansı təklif var, söhbət var, yoxsa? Saytlarda çıxmışdı əslində. Türkiyə klublarından 3 klubun marağındayam. Belə çıxmışdı. Bunlar Ankara Gücü, Çaykur Rizespor, bir də PTT-dən Erzurumspor idi. Yəni indi danışıqlar da gedir, görək necə olacaq. Yəni inşallah xeyir. Birisi nədirsə, o da olar. Təbii ki, yəni... Fəhmin, bildim, konkret bir menecerin varmı? Yoxsa kiməsə etibarnamə vermişsən, sən hüquqlarını müdafiə elədin?
Heydərlidir. Vaqif Heydərli ilə Xan Baba, yəni Xan menecer, yəni qruplar, yəni mən də oradayam, Ruslan Qurbanov da oradadır. Yəni bizim bütün yəni hüquqlarımızı onlar qoruyur. Aydın. Yo, Vaqif Azərbaycandan xaricə futbolçu transfer edə biləcək tək tük deyərdim 3 futbol menecerindən ikisi Vaqifdir. Mənim fikrimcə bu. Düz, düz. Ümumiyyətlə dünya futbolunda və yerli futbolda sənin kumirin kimdir? Və özü ona bənzətmək istəyirsən. Məni futbola sevdirən ilk futbolçu Argentina millisində oynuyordu o vaxtı. Bir de Roma'da oynuyordu, Batistuta. Sonra Crespo oldu. O da Argentinalı. Ondan sonra yani kumirim bugünkü güne kadar Torres oldu. Fernando Yani Torres. özü həmişə onu çox mal çalışmışsan. Axırda illər. Torres'e gelip kalmışsan böyle kumirsiz. Torres kedi ben kalmışam. İndi bugünkü gün yani böyle beğendiğim en yakışık uzunculardan Benzema'nı götürerdim. Yani Cavani'yi götürerdim. 9 numara benzemez de bir numara sende. Sen üstünden bile başa düştüm. Ama bu böyle yani onun sırf oyun stili, yani teknikası, açılmaları, böyle şeyleri inanmıyorum. Yani Benzema'yı çok beğenirim. Cavani'yi de çok beğenirim. Ama Suarez'i de götürerdim ki yani o da numara bir uzunculardandı. Burada bir nefes olsun ki icare müddətini ne vaxt tutarır? İcara müddetim yani eğer problemler olmasaydı bu koronavirüs hakkında bu ayın axırı kurtarırdı. Yani bu ayın Mövsüm axırı sonu. ben müqabiləylə Neftçiyə qayıdırdım. Bir şey soruşum senden Fəhmin. Niye ümumiyyətlə Azərbaycanda futbolçular müqavilə imzalayanda iki və daha çox ilə fikir vermirlər? Ümumiyyətlə heç olub mu ki, sən yadındadır, mən belə başa düşdüm ki, sən bir 15, 10 ildir futbolun içindəsən. Rahat, bilirsən, maraqlanırsan yaxında. Şey, yəni, bilirsiniz, bir var futbolla məşğul olasan, amma o şey 14, 13, 15 yaşında o şey baş məşqçi futbolçuya 11 nəfərli heyətdə o şey taktikanı nəzəri də olsa izah eləməyə başlayır. Əgər mən səhv demirəmsə. Düzdür. Hə, bak, belə olan halda niyə bu həmin 10 ildə sən görmüsən mi ki, Azərbaycanda hər hansı bir futbolçu klubla müqavilə imzalayanda, məsəl üçün 5 illik müqavilə rahat imzalasın? Yani belə deyim de, heç bir futbolçu kariyerasını riske atmaq istəmir. Belə deyim de, 5 il ərzində yani bir komandada qalmağı heç kim yani garantiləyə bilmir de. Yani hemen o 5 ildə o klubda neler olacaq, klubda məşqçi dəyişiklikləri ya öz oyununu tapa biləcək. Fəhmi. Gəlir səsim. Ha, əla, ha. Yani necə deyim yani elə futbolçular var ki məsəl üçün gedir bir kluba, o klubda heyətə necə deyim sizə qatıla bilmir. Yani oyunu üst üstə düşmür yani futbolçu ilə komandanın oyunu. Belə şeylərə görə həmişə daha çox bir illiyə üstünlük verir futbolçular ki yani nəsə olar birdən ya oyunum alınmaz orada. Sonra da azad agent kimi başqa klublara gedə bilmək üçün. Məncə daha yaxşısı da elə budur. Azad agent olaraq getmək deyəndə ki, amma başqa bir şey var. Klub, Asker, öpürəm. futbolçu da necə? Dostum yazıb. Ha, başqa. Klub, futbolçu da perspektiv görürsə, onu heyətinə transfer edir. Buna, bu scoutlar yaxşı bilməlidir bu işi. Baxanı uşaqda perspektiv görürsə, onu heyətinə cəlb edir. Bir 5 illik müqavilə edir. 2 ildən sonra uzağa başı bu futbolçunun qiyməti haralara qalxır. Hocam uzağa gelmeyelim. Barcelona'nın baş kapısı Ter Stegen. Ter Stegen'i 16 milyon almışlar Avro'ya. Düz. Şimdi ne kadar o kıymetli? Daha bir 80 milyon Daha. var. Onu bir illik götürseydiler, ümumiyyətlə Ter Stegen'e inanmıram ki, bir illik müqaviriyle gelirdi.
bir il gelse, bir ildən sonra bu adam çok güzel oyun keçirseydi, çok güzel. Sözsüz ki, növbəti ilə bunun qiyməti qalxacaqdır. Amma bu da Barcelona qalmaq istəsəydi. İlkin müqavilə kimi Barcelona bunun verdiği, məsəl üçün, illik 3 milyon, məsəl üçün, avroya bu razı olmayacaqdır. Çünki bunun elçi daşının üstündə Barcelona tutaq ki, 5 milyon euro ilə illik təki varsa, başqa klublar daha böyük pul gözaltı etmişdi. Amma 5 illik bir müqaviləsi olsa, digər klublar artıq Barcelona ilə danışacaqdır ki, onun transfer məsələsi ilə. Söhbət bundan gedir. Mənə elə gəlir ki, ən yaxşı variant futbolçu əgər özünə baxmayınsa müqavilənin müddətini böyüləməlidir. Həm də nəyə görə? Sözümün Mustafası nədir? Futbolçu öz qiymətini bilir, gəlir müqavilə imzalayır. Müqavilə ta ki 3 illik olsun. 3 illik göstərir ki, bu adam 3 il ərzində ildə tutaq ki 100 min dollar maaş alacaq. Düzdür. Klub bankrot oldu, olmadı. Sən olsa illik bu pulu alacaqsan. Her Yox, yerde öyle artık değil. gördüm. Necə? O her yerde öyle değil. Yani ele olur ki ala da bilmirsin ama bu. Yo, başka şey var. Sen söyle bakalım müqavilədə her şey göstermeli axı. Gösterdim de Müqavilədə her... ben çok eşitmişim de yani bu problemleri yani tanışlarımın çoğu da bu problemlerle yüzleşirler. Yani Yaxşı, başka bir maaşlarını deyim. Başka bir şey deyim. alabilmiyorlar, neçe aylar. Ama İndi mən sənə bir şey deyim. Futbolçuların statüsü və transferi haqqında FIFA-nın əsasnaməsi var. Və orada göstərilib ki, müqavilə öhdəliklərinin yerinə yetirilə bilməsə, səbəb isə 2 ay ərzində. Futbolçu artıq azad agent statüsü almaqla bağlı FIFA-ya müraciət edə bilər. Ribery yadına gəlir Qalatasarayda oynayan vaxtları. Yadımda. Bəli, 2 ay maaşını vermədilər. Sağ olun, mən getdim. Bakıya hara gelirsə maaş, müqaviləyə açın baxın. Mənim 2 ay maaşımı gecikdirmişsiniz. Mən getdim, sağ olun. Getdi. Axırda gəldi, nə oldu? Çempionlar Liqasının qalibi oldu 2004-cü ildə. Yəni, hər şərt göstərilməlidir. O yana mənim ki, menedjerlər məşğul olmalıdır. Olanın Və kesinlikle mən... menajerler nasıl olmalı? Yani Deyəsən, mənim bu monologum oldu sənin danışmağından daha çox. Bir şey de soruşum. Azarkeşir'in komandansıdır. Azarkeş değil. Bu dakika yani sırf böyle diyeyim Real Madrid'de daha çok Azarkeş diyebilirim. Real Madrid, PSG. Yani bunların oyunlarını daha çok Azarkeş diyebilirim. Ama Türk kulüplerinden tabii ki Galatasaray. Yani uşaklıktan fanatiyim. Bir saniye. Ramiz. Bəli, Ramiz. Düz tapmışsınız. Deməli, bilirsiniz, Ha. bir adamın 2 futbol klubuna eyni vaxtda azarkeşlik eləməsində hansısa bir əlaqə olmalıdır? Səndə nədir o? Yaxud kimdir? Real Madrid'de Benzema, PSG'de Cavani. Aydındır. Aydındır. Bir şey soruşum. Absürt değil mi? Real azarkeşi ola ola Barcelona'ya sen gidip çıkmağın stajirovkaya. O nece olmuştu? Bir daha ondan danış zahmet olmasa. Böyle diyeyim de o çok hiç gözlemediğim vakti oldu o. Yani 14 yaşım var idi, 15 yaşımın içindeydim. Böyle vaktlarıydı. Neftçinin əvəz edici komandasında məşq edirdim o vaxtı. Neşenceliydi. 2011 səhv eləmirəmsə. Hə, 2011. Aha. 2011-ci il avqust ayı, avqust yox, iyun ayıydı. Mən avqustda ora getdim. Məşqdən çıxmışdım. Ailem de rayona gedirdi. Ona göre halamcılda kalırdım məşqlərə getmək üçün. Artık yola çıxmışdılar. Məşqdən çıxdım. Halamcılda qalxdım evə elə çörək yeməyə. Bir de gördüm zəng geldi. İslam müəllim zəng elədi elə özü. İslam Kərimov. Dedi ki, hardasan? Dedim halamcılda. Dedi, sənin orada nə işin var? Tez get İdman Nazirliyinə. Gedirsən Barcelona'ya. Onun telefonda mənə dedi, yani şoka düşdüm de. Yani heç gözləmirdim. Belə bir xəbər yox idi. Dedim necə yani? Dedi ki tez gidin İdman Nazirliyinə pasportunu götür, AFFA'dan get. Ben de onda milli komandadaydım uşaq yaşlarında. Yani pasportlarımız AFFA'daydı. Döndürdüm telefonu atama zəng elədim ki bəs İslam mənim zəng eləyib. Onlar da yoldadır, yolun yarısını gediblər.
Zəng elədim atama, dedim ki, bəs belə-belə İslam müəllim zəng eləyib ki, bəs gedirsən. Həmin gün getməliydi zatı, yoxsa viza üçün sənəd verilməliydi? Məlim biraz İslam müəllim çaşdırdı ki, bugün uçursan. Ay, nə bilim, Ağcabədə avtobusu deyil. Yəni də 14 yaşım var, o qədər də çox şey eləyə bilmirəm ola. Ki, fikirləşirəm, həyəcandan da biraz şey oldum. İndi fikirləşirəm, ailəm rayona gedir, yolun yaşlıdır, onların qayıtmağı elə bir 3 saat o çəkəcək. Yığdım atama, deyir, hara gedirsən, dedim, Barcelona. Dedi ki, özgür, söndürdü telefonu, 5 dəqiqədə sonra zəng gələdi ki, tez ged Afvaya, biz də qayıdırıq dağa. Nəsə, getdim Afvaya, sənədimi götürdüm, İdman Nazirliyinə getmişəm, orada bir xanım var idi, bu işlərlə məşğul olan. Yəni, yaxınlaşdım oraya, dedi ki, Fəhmin sənsən, dedim, hə. Dedim, nə vaxt gedirəm, saat nesində uçuram, dedi, nə neçə, dedim ki, bəs mənə dedilər ki, bugün uçursan. Dedi, ha, yox, sən avqustda uçursan. Aha. O şimdi zəng gələdim evdəkilərə ki, gəlməyin, məsələn, mən avqustda gedirəm də. Prosta ki, indi sənət sünət hamısı işlərini həll eləməyə. Orada dedilər ki, məsələn, tək qalmaq istəyirsən, ya iki nəfərlə qalmaq istəyirsən, razmerin nədir, hər şeyi götürdülər. Bu da belə bir şey idi ki, hər ölkədən ən yaxşı gənc oyuncuları dəvət edirdilər ora. Belə yığırdılar hamını, seleksiya kimi bir şey idi. Mən də Neftçinin vaxtındaydım onda, yəni Sadıq mənim vaxtıydı, Tarih Süleymanın vaxtıydı, yəni sağ olsunlar. Yəni bu AFFA'da çox təşəkkür edirəm ki, yəni məni seçmişdilər. Hər şeyi həll elədilər, tək 14 yaşımda, tək buradan İspaniyaya uçuram. Birinci dəfə idi ki, tək başına. Tək. Bəli, heç. Yəni komanda şəklində yox, yəni hətta ölkədən bir dənə sən tək gedin sonra. Hə, hər ölkədən bir nəfər. Mən də 14 yaşım var, birinci dəfədir. Yəni uçmuşam əslində, amma o da ki komanda ilə bir yerdə uçmuşam da. Yəni qoşulurdum komandanın dalınca, kim ara getdi, mən də ora gedirdim. Belə yəni tək başıma mindim samolyota, Çerez İstanbul. Düşdüm İstanbulda 4 saat gözləmək. Qorxumdan deyirdim, birdən samolyotu qaçırdaram, elə 4 saat o hansı qapıdayamsa orada gözləmişəm ki, birdən gecikərəm, qalaram burada, ondan sonra neyinəyərəm bilmirəm. Yaxşı ki, elə Çerez İstanbul sürdüm ki, yəni dili də bilirdim deyə, yəni kömək göstərdilər oradakılar ki, yəni Barcelona qapısı buradadır. Gözlədim, düşdüm Barcelona'ya, bagajımı götürdüm, elə qapıdan çıxmışdım ki, gördüm belə böyük Barcelona şeyi, plakı. Əlində, altdan da mənə adımı yazıblar, böyük hərflərlə. Doğmalarını görəndə bəlkə heç elə sevinməmişdir ki. Hə, orada elə bir şey oldu. Çox sevindim də. Yaxınlaşdım, pasportuma baxdılar, mən mindirdilər maşına. Səhv Mercedes Viano idi, nəydi? Yəni, yuxu kimi idi də, yəni. Adam heç yuxusunda belə şey görmürdü. Mindirdilər, elə şəhərə baxa-baxa gəzirdim. Barcelona da dünyanın ən gözəl şəhərlərindən biridir də, demək olar ki. Təəssüf ki, bilmirəm. İnşallah ki, çox şəhərini görüm də. Belə getdim ora, yolda elə yola baxa-baxa, bizi bir dənə oteldə yığdılar. Yoxdur, dəvətin səbəbi nə idi? Seminar idi orada, stajurovka idi, ney nədir, nələr məşqlər keçdilər, yoxsa nəzəri oldu? Yay futbol məktəbi idi belə. Yəni, oradan da yaxşı oyuncuları seçib çıxardırdılar. Elə çatdıq otelə, hər öz otağına yığışdı. Zəng gəldi ki, məsəl üçün, düşün aşağı, məşqə yola gedirik. Məşqləri də ki, şeydə edirdik, Barcelona'nın əsas bazasında. Bir gün, iki gün, üç gün məşq elədim. Otelə gəlirəm, məşqdən çıxıram, görürəm, hamı mənə baxır, gülür. Mən də... İngilisini onda elə də yaxşı bilmirdim. Yəni, çox az bilirdim. Mən özümdən şübhələməyə başlayırdım ki, mən görəsən nəyəsə səhv giyinmişəm, ya nəsə eləmişəm, hamı mənə gülür. Biraz da adam pis olur. Axırda yaxınlaşdım orada məhkəmizə ki, yəni mənə niyə gülürsünüz də? Bu da qayıtdı ki, səni hamı burada Boyan Kırkiç oxşadır. Onda Barcelona'nın oyuncusu var idi, Boyan Kırkiç. Kimə? Boyan Kırkiç var idi, Barcelona'nın oyuncusu. Yox, yadıma gəlir boyun, hə. Mən də onda saç istəyirəm, yəni üzümdə tük yox, saçım kopya boyan 42-ci saçı, yəni
Doğrudan da çok oxşuyurdum. Yani bunu mən Azərbaycanda da çok yerde demişler ki, dəhşət oxşuyursan ona. Yeri gelmişken yani, həmin o şəklin vasitəsilə atarsın da bizim səhifəmizə. Yani direktə göndərərsən, bir də baxın, mənim üçün maraqlı geldi. Həqiqətən. Zavuldan sonra göndereceğim. Yani doğrudan beni oxşadırdılar. Neyse otele gelip çıkmışam. İndi ben o vaxtı yemeğe girdim. Tek otururdum. Çünkü hiç kim yoktu tanış. Hemen vaxtı da İtalya'dan da mektebliler gelmişti hemen otele. Boyan 42'de hemen dövrde Roma'ya transfer oldu. Aha. İmin o vaxtıydı. Oturmuşam yemekhanada görürüm ham başım üstünde diye anım. Böyle məhətdər qalıblar da, böyle baxırlar ki, görəsən odur ya qardaşıdır, neydi de böyle. Ben de böyle bakıyorum ki, mənə niye bakmışsın da. Geldiler ki, bəs gəl şəkil çektirək səndən. Bəs çok oxşuyursan ona, o yan bir. İndi her gün şəkil çektirəm. Mən oturup otelde mənə gözlüyorlar ki, Fəhmin gəlsin. Fəhmin de demirdiler adımı heç. Boyan boyan çağırırdı hamı elə. Özüm adım yadımdan çıxırdı. Her gün, yani Belki de özümden sen kimse orada Fəhmin kimi çağırsaydı, yani təşkilatlardan artıq reaksiya vermeyecektin de, ya sen doğrudan da kimi Allah bilir niye çağırdılar. çağırmadılar beni orada. Yani sırf məşqçilər olsun, yani kim olur olsun, ya yani adımla çağırmadılar. Böyle böyle yani orada da özüm de yuxu kimi gelirdi ki, yani bu ne yaş açtı mən düşüncem, bu ne bu ne hayattı. Yani çok qəşəng, yani hayatımın en güzel anlarından biriydi yani orada. Düz oradan qayıtdım sonra Bakıya. Yani qayıdanda böyle gözüm dolmuştu ki, yani tezden qayıdıram bura. Bura qayıtdım, Barcelona'dan mənə təzdən məktub gəldi. Ki biz səni gözləyirik, klubunla danış. Mən də bu məktubu kluba göstərdim, Neftçiyə. Mənə dedilər ki, lap gözəl, biz onlarla danışığa başlayaq, yəni alınsa get. Sonra elə oldu ki, nəsə tam belə dəqiq deyə mənə də çatmadı ki, nətər oldusa, yəni gedə bilmədim. Kaldım burada. Bura gelen kimi Neftçinin esas heyetine çağırdılar. Müqavilə imzaladım. Yavaş yavaş yani esas komandayla məşq edirdim. Ama 15 yaşım var idi. Esas komandayla məşq edirdim. Yani doğrudan da çok büyük təcrübə idi benim için. Sağ olsun böyük ağam Əlimizadın vaxtı idi. Yani arada bir oyunlara da bırakırdılar ki daha çok təcrübə kazanım. Belə belə geldim 18 yaşında rəsmi oyuna çıxdım. Sami Əliyevin vaxtında ilk rəsmi oyunuma çıxdım. Rəvana qarşı əsas heyətdə. Düz doğru. Alice 13 yazmış ki fakirliğdendi. Sen komirin. Bilirsen ben sana bir şey diyeyim Fehmen. Demeli haradasa bir 12-13 yılından evvel ben Andrei Shevchenko barədə bir yazı okumuştum. Shevchenko deyir Dinamo Kiev'in uşaq futbol məktəbində olanda onları aparmışlar Milana. Belənsinə təlim məşq orada da bir neçə oyun keçirdilər. Deyir, Şevçenko öz xatirələrini danışır ki, deməli, hər şey qutarıb, səhərsin biz səhər yeməyi yiyəcəyik və sonra təyyarəyə minib qayıtmalıyıq Kiyevə. Səhər tezdən, tutaq ki, səhər saat 8-də nədir, yemək vaxtıdırsa, mən səhər saat 7-də oyanıb, minib taksiyə Milanda. Qaçıb Milanın mərkəzində bir fəvvarə var. Arxasını çevirib fəvvarəyə, cibindən pul çıxardıb, atıb fəvvarəyə və orada belə bir əlamət var ki, əgər sən ürəyində ən böyük arzu tutursansa və çiyninin üstündən o pulu atırsansa, sənin arzuların mütləq həyata keçir. Və qayıdıb gəlib birbaşa futbolçularına geyib aeroportda. Sən demə bu ürəyində arzu tutmuş ki, mən bir də Milana San Siro'da oynamaq üçün qayıdım, gəlim. Və bir neçə ildən sonra onun arzusu həqiqətən də həyata keçir. Bu təxminən 10 ildən sonra, 8 ildən sonra baş verir. Belə bir əlamət yox idi ki səndə, fikir yox idi ki. Bəlkə xəbərin yox idi elə bir şey. Yox, ama mənim uşaqlıqdan arzum olub ki, yəni həmişə arzu edirdim ki, yəni yerli komandalardan Neftçinin heyətində oynayım. Yəni xəyalım idi bu mənim.
11 yaşımda yani Neftçinin heyətində necə deyim yani uşaq futbolunda yani Neftçinin oyunlarına top taşımağa gedirdik biz. Yani mən orada oturub Arif Əsədov vaxtıydı yadımdan çıxmır yani məşqçi idi Arif Əsədov. Yani Cavid İmamverdiyev olsun, yani Flavinyosu olsun. Yani onlara yani həsrətlə baxırdım. Vaxt elə gəldi keçdi ki yani Arif Əsədov məşqçiliyi elədi, komandada da oynadım. Cavid İmamverdiyevlə də yani bir otaqda qalırdım əsas heyətdə. Yani ikimiz de start eyni 11-likdə çıxırdıq. Flavinho ilə bir yerdə məşq edirdim, Vobo ilə. Yani bunların hamısı mənim xəyalım idi. Tez bir zamanda yani həyata keçdi. Yani bu çox xoş idi. Yeri gelmişken bir nefer yazıp Azmaz Joao Felix'e de oxşayır. Ve indiki vaxtın hakikaten ben oxşadıram. Sen mi deyirəm? Demeyiblər onu. Yok, onu demiyorlar. Yani burada bir defa diyorlar. Ha, yani evvelki vaxtın hansı ki o, deysen, o 2011 idi ne vaxt o boyan vaxtında. Həmin şəklini görsəm, ha, boyan 42'nin sifatı indiye kimi yadıma gəlir. Həmin o şey oyununda yadıma gəlir 2009-cu ildə Barcelona Chelsea oyununda son dəqiqələrdə vurulan o golda onun da oyunda iştirak elədiyi vaxtdaydı. Yeri gəlmişən həmin o Chelsea Barcelona oyunda Barcelona qapısına golü vuran futbolçu Michael Essien'le bir komandada çıxış edirsən. Ümumiyyətlə Yaşayan efsanedir yani. onun necə? Yaşayan efsanedir. Hə, ümumiyyətlə onun komanda gəlməsi məşq prosesində nəsə bir fərq yaradıb mı? Ümumiyyətlə, onunla məşq olmaq sənə əlavə stimul verirmi? Futbolçu kimi özünü biraz yığışdırırsa, amma məsəl üçün, tutaq ki, komanda yollaşır, məsəl üçün, Məmmədlə sən zarafat edirsənsə, baxırsan ki, yox, orada SM var, dilimizi bilməsə də biraz özümüzü yığışdırmalıyıq onun sambalına görə. Belə bir şey olur mu? Yani ben Essien hakkında doğrudan ya yani, gelene kadar yani böyle şeyleri fikirleşmirdim ki yani Essien nece bir insandı. Doğrudan da yani algışa layık bir insandı. Hem çok sadedi yani bu kadar yani tanınmış olasan yani dünya seviyeli bir futbolcu olasan yani Real Madrid'in şerefini koruyasan Chelsea'nin, Milan'ın yani top kulüplerin şerefini koruyasan ama bu kadar sade olasan. Yani ben məşq etdiyimiz bazı yani ne kadar da tez gitmek istemişim. Həmişə mən ne vaxt gitmişim ki Essien menden qabaq oradadır. Yani bir saatte tez gedirəm yine görürüm ki Essien oradadır. Mən ondan qabaq hələ bazıya gedə bilməmişəm. Yani Sen onu da belirle de. Sen bugün məşq qurtarırsa sen kal orada. Qayıtma. İclas Bir de olur. gördüyse o da gelmeyip o da kalıp orada. İclas olur, iclasa 10 dakika qabaq düşürəm, görürəm yenə Hüseyin məndən qabaqda oradadır. Otaqdan düşürəm Polya'ya, görürəm yenə məndən qabaqda oradadır. Yani Ve çıkanda da senden sonra çıkır. Hamıdan sonra evet, çıkır. çıxanda çok tez çıxır. O... bir tane onu çıxanda çok tez çıxır yani. Bazıdan en birinci ile Hüseyin çıxır. Ha. Belki şeydi, nizam insanlı futbolçu olup ona göre uğur kazanıp. Bence de yani uğurunun esas sebeplerinden biri de bence yani bu oldu. Çünkü doğrudan da yani çok nizam intizamlıdır. Yani meşklerde de yani olabilmez ki yani onunla bir yerde meşk edersen ve senin meşke hevesin olmasın. Yani adice onunla paslaşanda belə adam o kadar dikkatle verir çok pası ki görsen kabanda yani kim de yani kimin aklına gelirdi ki yani ben bir gün Essien'le bir kamalı da yani meşkimiz yani Aftandil belə olsun yani o da məşqdə yani Essien o kadar məşqin əhval-ruhiyyəsini qaldırır ki yani Aftandil müəllim belə yani ondan deyib gülür yani çok maraqlı yani məşq alındırır. Yani kvadrat adicə biz kvadrat deyirik de ona. Adi kvadratı Aha. belə o kadar maraqlı oynayır ki hamı istəyir ki Essien olan kvadratda oynasın. Hatta zarafatları da zaten hamısı öz yerinde. Hamısı öz yerində yani her şeyin öz yerini bilir ki yani o harda zarafat edilmək lazımdır, harda yok. Bir tane söz soruşum. Futbolcuların böyle biraz sevmediği bir şey var. Ve sevdikleri şey de var da. Meşte komanda yoldaşının ayağının arasından top geçirmek. Hiç Evet. göstermişsiniz mi? Ondan beləsi necə Eskiden yerdə eğer aşıb birinci qalxıb. geldiği meşkimizde, birinci geldiği meşkimizde kvadrat oynadık. Sağ olsun agabalar. Birinci bir kvadratı iki defa ona mecnun attı.
Yani o ikinci atanda önce kvadrat dağıldı, hamı uzandık yere de gülmeye. Yani özü böyle yere uzanıp gülürdü. Yani bu insan bak 40 yaşı olur da. 37-38 yaşı var mənim bilən, ama yani olduğu 82. ildir. Resmen 82. ildir ben bileni. 82 düzdür. Bak, Məmmədov yazıb. Sizce gənc futbolçularımızın kənara çıxması üçün nə çatmış? Var elə sən. Yani vallahi yani kenara çıkmak aslında o kadar da çetin bir şey değil. Yani yaxşı bir menedjer olsa biz siz necədir? Yani Azerbaycan futbolu bugünkü gün öyle vəziyyətdədir ki yani harici scoutlar mesela çok Xorvatiya çempionatını götürüm de yani deyim belə. Yani gedər göz yumulu gedər Xorvatiyalı oyunculara daha çok sunuyor verir. Çünkü hansı ki hansı ölkədə çempionat daha da maraqlı gedir. Yani oradan oyuncular seçmeye çalışırlar. Bizim de çempionat yani bugünkü dünya 8 komandamız var. Çok aşağı yani səviyyədə gedir de yani belə deyim. Yani her bir scoutda da hansı ölkənin çempionatı daha maraqlıdır. Oradan oyuncu seçmeye çalışır. Aslında yani bizim de çok potensiyallı futbolcularımız var ki yani Avropada yaxşı klublarda oynaya bilərlər. Yani ben bunun sebebini böyle görürüm. Yani bizim yani onlardan yani eski yanımız yoktu. Sırf yani bu Ama menedjerlerin deyirsən ki oyuncuları şans yolunda gelip çıkabilmezsen Barcelona neyse 13-14 14-15 yaşında. onun yani Belki nasıl nasıl bir sebepleri çepe oldu, problem onun oldu bu başka ona göre. sebepleri de var idi. Yani açıp demeyi olmuyor da. Aydındır. Bir de nasıl soracaktım unuttum onu ama o yakin yapmasalara bizim verişin kaydalarına göre sen deməli azarkeşlərə, izləyicilərə, tamaşaçılara sual verməlisən və əvvəlcə mən deyim ki, bu sualın cavabını ilk dəqiq cavab verən şəxs dəqiq bilirsə, elə bu bizim buraxılışımızın anonsuyla bağlı Futbol Noy səhifəsində poster qoyulub ki, ayın 24-ü saat 23-də Fəhmin Muradbəyli efirin qonağı olacaq. Həmin yerə birinci kim düz cavab yazsa, Pepe Pizza şirkətindən qəşəng, gözəl pizza əldə Əlimizdə edəcək. bu vaxtı. Bu nedir pizzadır? Yox, onsa indi yox, yəqin sabah gələcək. Pizzadakı Azərbaycanda yeyən yeganə pizzadır ki, 90 saniyə ərzində odunda bişir. Qazda yox, odun sobasında. Mən yemişəm, çiçək kimidir. Dəqiqə yarımda. Dəqiqə yarım ha. Özü inanılmaz şeydi. Deyiləsi deyil. Özü təmiz İtalyan pizzası. Ne bileyim, sən Barcelona yox Milano getirdin, onun dadını belki orada tapardın. Neapolitano pizzası. Ne bileyim, hər halda sən sualı ver, görək sonra ne olur. Mən verim sualımı. Belə bir sual verim də, yəni məncə yəqin tapan olar. Mənim Azərbaycan Premier Liqasında ilk vurduğum gol hansı komandaya qarşı oldu? Rəsmi oyunlarda. Aha. Deməli, rəsmi oyunlarda Azərbaycan çempionatının Premier Liqasında bir ilk qolu hansı komandaya qarşı vurmuşsan? Düz. Okey. Deməli, bu sualın cavabını kim birinci olaraq bizim posterimizin altına yazsa, Pepe Pizza şirkətindən yaxşı 90 saniyə ərzində hazırlanan bir odun pizzası əldə edəcək. Bir şey soruşum. Hansı məşqçiyle işləməyə rahat oldun? İndiyə kimi yüksək səviyyədə neçə məşqçiyle işləmişsən? Həm Neftçidə, həm Sabahilə'də. Yani... Üzr istəyirəm. Sirus Murad Bəyli, qardaşısan başa düşürəm. Bura yazmaq olmaz. Xahiş edirəm, şeye yazın. Ama özür bilmirəm, mən admin ve moderatorla söhbət edəcəm. Sizin sualınızın cevabı sayılır yoxsa yox. Qohumluq əlaqələri olmaz. Posterin altına yazın zəhmət olmasa. Ha. Yazma da Sirius. Ha, deməli hansı məşqçilə işləməyə rahat olub? Rahat demende yani çok məşqçiyle işlemişim. Yani Böyük Ağa Hacıyev olsun, Samir Əliyev, Arif Əsədoğlu, Əsgər Abdullayev, Vəli Qasımov, İlhan Avtandırmayan özü de yani. Hamısı ilə yani işlemişim, Tərlan Əhmədov da, hamısı yani təcrübəli məşqçilərdir. Belə deyim de yani
Samir Əliyevim vaxtında yani daha da yaxşı idi, mənim üçün daha rahat idi. Onun oyun stiline daha çok uygun gəlir. Maftandir müəllimin oyun stili daha yaxşıdır mənim üçün. Arif müəllimin vaxtında da yaxşı idi. Əsgər Abdullayevin vaxtında da yaxşı idi. Yani belə deyim de, onların fikirləşdiyi oyun stiline uygun gəlirdim. Və yəqin ki, son sual verim sənə, Fəhmin. Başqa klublardan təklif olub? Ne vaxt? İndi deyirsiniz. Çempionatın gedişində hansında ki, bana məsəl deyirlər de, bu çempionat tutarsın, gələrsən. Olub, olub. Elbette. Elə her il demək olar ki, olur. Her çempionat tutarında. Deməli, Azərbaycanda bir futbol meneceri var. Günel Rustamova var. Günel Rusman kimi gelir onu. Bir tane bilmiyorum. Tanıyırsan tanımsa Bilirim, işimiz hakkında yok. bilirim. Bir ara oyuna işledim ben. Bir futbolçuyla müqaviləmiz vardı. Onun maraqlarını müdafiə edirdik. Bir gün bir klubun məşqçisi mənə zəng vurdu. Dedi ki, Asif, oyuna siz işləyirsiniz. Dedim, hə. Qarabağdan təklif gəlsə gedər, yoxsa yox. Bir de onun cavabını ver. Mən davam edeyim. Necə, necə? Qarabağdan təklif gəlsə gedər Qarabağa. Gözlərəm. Necə? Müqaviləsi də bitirir. Sərbəy Azad agentdir. Aha. Neysə, həmin klubun baş məşqçisi mənə zəng vurdu. Dedi ki, filan futbolçu sizindir. Nə futbolçunun adını deyirəm, nə baş məşqçinin adını deyirəm. Dedim, bəli, müqaviləsi sizdədir. Dedim, hə. O, mən götürürəm. O, mən götürürəm. Müqaviləsinə de imzalayırıq. Sizin pul ayrıca mənlikdir. Və salam. Başqa heç nə danışmırıq. Razılaşdıq olsun. Yəni çox yaxşı münasibətim var da. Yəni müqavilənin də qırağı olsa kişi kimi söhbət eləyə bilərik. Amma problem yoxdur. Sən vurdun Günel xanıma, dedim ki, Günel xanım, bax belə belə də. Dedi, garantiya verirsən, dedim problem yoxdur. Bu adam dedisə, sözünü üstə dayanacaq. Okey. Sənə üçün baş məşqini çıxartdılar işte. Yəni şanssızlıq. Şanssızlıq olur da. Başqa kluba keçmək söhbəti belə. Bəli, çox sağ ol. Dəyməzsiz, Bəlkə sağ olun. nəsə sənə vaxtı aldım. Yox, çox Bəlkə xoşum səni gəldi nəsə gördüm. oradan. Çox sağ olun, Bəlkə teşekkür sən nəsə sual vermək istədin mənə. Bir yandan bir saatdır saxlamısan axıra. Yani Nəsə. sualım yok aslında, şey demek istiyorum ki, yani bu elədiyimiz bu şey doğrudan da çok yaxşı bir şeydi. Yani futbolcularla online söhbət, yani fanatlar da koşulur. Hər öz fikirlərini yazır. Bu doğrudan da yani alqışa layık bir şeydi. Yani buna göre size çok sağ ol, teşekkür ederim. Çok sağ ol deyirəm. Yani böyle şeylerin devamı olmağını doğrudan da istəyirəm görmək. Əlbəttə, biz hələlik bunu Instagram üzərində edirik. Karantin tam qurtarandan sonra yəqin ki, gələn həftədən biz artıq oturacaq studiya şəraitində oturub analiz eləməyə. Və bilirsən də, burada bir dəfə mən, bir dəfə İlqar Mikayloğlu olur aparıcı. Amma növbəti şeylərdən, buraxılışlardan etibarən biz bunu studiya şəraitində eləyəcəyik. Təzə sual Bir futbol. lazımdı pizzaya. Necə? Təzə sual lazımdı pizzaya. Təzə sual lazım. Pirsə, o adminlər deməsə mən şey edəmərəm. Kamil de oradan lazımsa verək. Ver ikinci şey, təzə sual. Sirus Bey cavab verdi. Həqiqətən Sirus pizza pulunu səndən çıxacaq. Başqa bir sual ver tez. Vaxtımız bitir. Ya fikirləşeyim. Onda ikinci qolu. Necə? Yox, internet istəyirsən, mən görə İkinci eşitmədim. golüm elə. Necə? Birinci yok da diye ikinci golüm hansı komandaya karşı oldu. Ha, ikinci golü hansı komandaya vurub? Qəbul olundu. Deməli, Fəhmin Azərbaycan çempionatında birinci yox, ikinci golü hansı kluba vurub? Yəni birinci, ikinci gol eyni oyunda baş vermiyor ki? Dublo olmuyor ki? Olup. Dubleyle onu yazmış. Onu doğru yadında kaldı da. O da bizi şaşkın yazar. Neftçi ne oyunda oldu? Neftçi kim oyunda oldu bu? Revan. Dubl. Həmin oyunu saymasaq, həmin Sabahil oyunu deyik ki oğlum. saymasaq. Yaxşı, Sabahil deyik ki oğlum. Səbay futbol klubunda ilk Ol, golünü Həsən. kime vurdu? Canavar sağ ol. Həsən, süper. Çok sağ ol. Xahiş edirəm, Sirius, deyirəm, Yox, sen hiç deme. pizzanın pulunu...
Pizza bunu sen Liverpool'a əla yazılıb. Yaxşı, Fərman, çox sağ ol. Allah razı olsun. Gecə xeyir qalsın. Bir daha sənin və bütün Azərbaycan xalqının bayramını təbrik edirəm. Hamı öz-özünə Sizin müğayət ol. bayramınızı təbrik edirəm. Sağ olun, çox sağ olun. Görə cavabı bura yazırlar yoxsa sizə? Bura yox, posterin altına. Bizim ikimizin efirimle bağlı futbolun sayfasında xüsusi poster vardı. Onun altına yazsınlar. Bura yazmayın. Posterin altına. Sağ olun. Geceniz xeyre Sağ olun, kalsın. çok sağ olun.